real vəziyyətlə rəsmi statistika arasında xeyli fərq var. Koronavirusa yoluxanlar rəsmi açıqlananlardan daha çoxdur. Mütəxəssislər deyir ki, analiz verməkdən imtina edənlər bu rəqəmlərə xeyli təsir göstərir. Analizlərin qiymətinə gəlincə Adil Qeybulla belə münasibət bildirdi. Analizlərin qiyməti vətəndaşın gəlirlərinə uyğun olmalıdır. Kifayət qədər endirilməlidir. Dövlət lazım olsa buna dotasiya verməlidir. Hansısa bir format tapılmalıdır. İnsanlar bu qiymətə analiz vermə imkanlarına malik deyillər, əlbəttə. Yoxmaya səbəb olan əsas faktorlar maskadan düzgün istifadə edilməməsi, karantin qaydalarına məhəl qoyulmamasıdır. Adil Qeybullanın fikrincə, karantin qaydalarını yenidən gözdən keçirməkdə fayda var. Mən hesab edirəm ki, qaydaları sərtləşdirməkdən daha çox qaydaları bir nəzərdən keçirmək lazım. Məsələn, biz bugün SMS icazələrini və s. eləsə, insanların iki psixoloji durumda olaraq xeyli çətin olacaq. Mən düşünürəm ki, yoluxma mənbələri bir-bir nəzərdən keçirilməlidir. Bax, bu, ictimai nəqliyyatı götürək. İctimai nəqliyyat sözünün əsl mənasında yoluxma mənbəyidir. İkinci dalga kimi qiymətləndirilən bu mərhələnin çox riskli olduğunu deyən həkim, respirator infeksiyaların məhv olduğu bir mərhələdən keçirir deyə əlavə edib. Əksər adamlar həkimlərə müraciət eləmir, özü həkim tapır, malicə olunur, qonşu resepti ilə malicə olunur və s. Biz kollektiv immunitetə gedirik. Artıq Bakıda, Abşeron yarımadasında və rayonlarda insanların böyük əksəriyyəti xəstələnir. Əgər bir populyasiyada 70%-ə qədər insan xəstələnir, sonra da kollektiv immunitet formalaşır. Əslində, respirator infeksiyalar bu yolla da yoxa çıxıb gedir. Belə olan halda virusa yoluxmamaq üçün qorunmaq yenə düşür öz üzərimizə. Maskadan düzgün istifadə edib insanların sıx olduqları yerə getməmək kimi qızıl qaydaları unutmasaq, bu virus da aramızda yəqin ki, çox yaşamaz. Minayə Zamanova, Yaşad Mətləboğlu, Baku TV.